Sağ olun, sizinlə vüqardır. Biz bu gün plintus və paduq haqqında danışacağıq. Yəni burada gördüyümüz bax belə plintuslar haqqında. Necə qısa zamanda tez onu işin öhdəsindən gəlmək mümkündür, düzəldək və onu ortaya çıxardaq. Biz deməli divarımızı həm buradan boksla yarada bilirik, həm liniyayla düzəldib sonra qalınlıq verib sonra divar çıxıntı eləyə bilirik. Və biz sonra burada daxildə olan hazır komanda voldan istifadə edə bilirik. Yəni bizdən asılıdır biz nə istəyirik düzəltmək. Çox vaxt siz hazır plan gətirəsiz internetdən və onlardan istifadə edəsiz. Ona görə də biz həlləli primitiv divarlar qoyuruq ki, biz sadəcə olaraq görək bizdə nə alınır. Gəldik bura bir divar qoyduq. İndi buradan da göstərəcəm ki, siz görəsiz. Deməli, obyekti qeyd etdim. Buradan deməli, bu fikir verirsiniz, bu qalınlıq. Bunu elədim, misal üçün, 20 santimetr. Bunun bax bu uzunluğudur, bax belə. Bunu elədim, misal üçün, 4 metr. Bunun hündürlüyünü elədim, 3 metr. Bizim 4 metrlik belə bir divarımız hazırdır. Shift-i basıb saxlayıb dartdıq. Shift-i basıb saxlayıb belə elədik. Və buradan bu düyməni bastıq. Bu komandanı buradan qeyd etdik ki, indiki olduğu kimi. Bunu fırlatdıq, bax belə. Sonra bu düyməni bastıq da bunun künc nöqtəsini götürdük. Move komandasına keçdik. Bunu buradan, daha doğrusu ancaq bunu qeyd edirdik. Bunu buradan gətirdik, qoyduq bura. Yəni, imkan daxilində obyekti qeyd edib, bu 4 metr elədik. 5 metr ki, biz bunu buradan gətiririk, yenə də qoyuruq yerinə. Bunu buradan götürürük, bunun bu hissəsindən tuturuq, bunu da gətirib qoyuruq bura və yaxud bura indi bizdən asılıdır necə yığacaq. Obyektin hamısını qeyd edib, bunu buradan söndürürük, buradan gəlirik, basırıq hər hansı bir açıq rəng ki, bu belə görünsün. Bunu qeyd edirik buradan, shift-i basıb saxlayıb çəkirik və yaxud sağ düymənin üzərində bastıqda Klon düyməsini sol düymə ilə basıb kopya eləyirik və yaxud instansiya eləyəndə biri dəyişəndə o birisi də dəyişəcək. Kopya eləyirik və bunun kopyanı sağa çəkirik gördüyümüz gibi. Bunu da gətirib bura belə qoyuruq. Buradan biraz belə, biraz belə qlobal deyil, amma biz qoyuruq onu tutaq ki belə. Bizə burada dəqiq ölçü divarlarda o qədər də ehtiyac yoxdur. Biz bir divarımızı düzəltdik. İndi isə gəldik bu hissəyə. Line, liniyanı götürdük. Buradan bu düyməni bastıq. Sağ düyməni basırıq ki, buradan da vertex olsun. Bu künc, bu künc, bu künc, bu künc və bunu birləşdiririk və yes düyməsini basırıq. Keçirik move. Hər ehtimala qarşı baxırıq. Bəzi hallarda kənardan işlədiyimiz halda bunların qaçma ehtimalı olur. Baxmayaraq ki, biz snapləşdiririk. Düzdür, red olur. Amma ola bilir. Hər ehtimala qarşı yoxlayın. Deməli, biz liniyamızı çəkdik, gəldik bura və buradan ona ad veririk. Adını qoyuruq Plintus. Tutaq ki, qoyduq Plintus. İndi Plintus deyən var, Printus deyən var, amma Plintus. Çünki burada biz internetdə də yazanda Plintus çıxacaq gördüyümüz kimi böyle Plintuslar. Bu Plintuslar da evde həm gözəlliyi vermək üçün dekor rolu oynayır, həm rəng ayrılığı üçün çox yaxşıdır. Həm də ki, bu divarda aboy olduqda və s. bu süpürmə, yuyulmaq və s. şeylərdə bütün bu künc problemlərini öz öhdəsinə götürür, belə deyim sizə. Deməli, burada biz görürük ki, bəzi formalar var. Bax, belə formada görürsünüz, bax, cürbəcür var. Hər hansı birini çəkirik, hündürlüyünü təyin edirik və müştəri bəyəndiyi halda biz onu işləməyə başlayacaq burada. Keçirik M pəncərəsində, yaxınlaşırıq bura. Çalışaq dərsimiz qısa olsun, çünki bizdən qısa və çox dərslər istəyirlər deyə çatdırmırıq. Gəldik bu hissəyə. Mən adətən necə işləyirəm? Bir boks götürürəm, boksu düzəldib atıram bura. Buradan eninə baxıram bu dəqiqə. Bunun hündürlüyünü baxıram ki, buradan misal üçün mənə lazımdır 8 santimetr, qalınlığı 2 santimetr, o birisi bizə ehtiyacı yoxdur. Buradan bunu misal üçün qeyd edib bu küncə də qoya bilirəm. Bunu düz bu küncündən gətirib burada qoya bilirəm ki, güya burada bu yerləşib. Bunu qeyd edib buradan basıram hər hansı bir digər açıq rəng. Və biz də burada çəkiləcək obyektimizi qeyd edirik. Bunu buradan söndürürəm. Tutaq ki, mən istəyirəm ki, bu forma, bax, burası düz olsun, gəlsin düz, bax, buracan, buradan gəlir düz, bax, bura, buracan qalxır və buradan belə forma işləyir. Hansı ki, istəyirəm ki, bizdə istifadə olunan Plintus, bax, bu formada olsun. Tutaq ki, bunu düzəltdik, sonra gəldim bura, keçdim bu komandaya ki, burada modifikatordan düzəldim, bax, bu əyriliyi xoşuma gəlmədi, qoydum bura və yaxud dəyişdi fikrim, belə elədim. Və yaxud onu qoydum bura. Buradan bunu götürüb ancaq buranı qeyd etmişəm deyə. Burada biz də filletdən istifadə edib biraz bunu əyə edə bilirəm.
Yəni bizdən asılıdır. Yəni nə qədər istəyiriksə o qədər də əyirik. Və bunun buralarındakı olan özəlliyi Refine komandasından istifadə edib biraz da yumşaldırıq. Əgər istəyiriksə ki, belə özəl bir forma əmələ gəlsin. Tutaq ki, bunu etdik. Bizə burada bu halda bu lazım deyil. Və biz buradan bu düyməni bastıqda, buradan çıxan menüdən biz Plintus-u qeyd eləyirik. Və biz də burada buna ad verməmişik deyə obyektimizi buradan bir dənə bunu ləğv edək. Bunu qeyd edək və buna adını qoyaq. Tutaq ki, Plintus forma. Qoyduq. Bir neçə olanda o bir neçəyə uyğun ad qoymaq lazımdır. Bastıq bu düyməni və yaxud taş düyməsini klaviaturadan, gəldik bura Plintus. Plintusu qeyd etdik. Plintusumuz qeyd olundu. Sonra bastıq bu modifikator listi. Buradan sweep modifikatorunu işə saldıq. Gördüyümüz kimi profil açılıb bax buradakı. Şveller oxşayan bir profil. Buradan qeyd edirik use custom section. Buradan qeyd edirik pick, qeyd edirik biz obyektimizi və bizim obyektimiz olduğu formada necə yerləşdirmişik isə həmin formada da bura oturur. İndi buradan komandanı bir dəfə də basıram. Bax, söhbət bundan gedir ki, bizim çəkdiyimiz forma burada alındı. Bunun burada qalmasının vacibliyi biz burada hər hansı bir dəyişiklik etdikdə onlar bir-birindən asılıdırlar. Və biz istədiyimiz formanı dəyişib, misal üçün, ortaya iş çıxarda bilirik ki, sabah desələr bunu biraz qaldır, misal üçün belə olsun və yaxud bunun burası belə olsun. Biz əlavə işimizi görə bilirik. Gördüyümüz kimi biz burada yaxınlaşırıq və bizim Plintusumuzun forması oturdu. Yəni bu Plintusa aid bir şeydir ki, biz istədiyimiz formanı oturtdura bilirik. İndi tənbəllər üçün çox gözəl bir şeydir ki, burada əslində deməzdim tənbəllik üçündür, amma shift-i basıb qaldırdım. Yenidən çəkməmək üçün bu lineyanı sweep-i ləğv etdim ki, mənə lazım ki, tavanda bir dayansın. Gətirdim bunu qoydum düz bax bura. Gördüyümüz kimi bizim tavanda burada uca qeyd eləyirəm. Tavan Paduqa. Yəni mən bunu uca Paduqa eləmək istəyirəm və Paduqada eyni üsula əl atıram. Boksu götürürəm, boksu çəkib qoyuram. Və qərar vermişəm ki, məndə bu boks hündürlüyü olacaq 10 cm. Bunun bu hissəsi olacaq bu hardasa 13 cm. Bu gün Allah qoysa 13 cm. Və bu formanı istəyirlər evin küncünə. Tutaq ki, bunu buradan gəldim, götürdüm. Bunu da gəldim, yapışdırdım bura. Bunu ləğv etdim. Gördünüz? Yəni burada qeyri-adi heç bir şey yoxdur. Qoyduq bura. İndi mənim o sifariş verilən müştərinin xahişi ilə və eskizdə olan və yaxud hər hansı bir kağızda çəkib sonra onu biz Max-a da ata bilirik ki, üstündə çəkək və yaxud onu AutoCAD-da və yaxud Revit-də və yaxud Archicad-da, yəni bunu çəkib DVG formatda eləyib, onu Max-a atıb üstündə çəkilişi davam edə bilərik və yaxud onları orada Connection-dan birləşdirib istifadə edə bilərik. Gəldim bu hissəyə. Burada deməli Paduqa deməli gəlir belə, burası gəlir belə, buradan tutaq yumurudu bax bu formada, gəlir bura, düşür bura, düşür bura, düşür bura, formanı güya üstündə çəkirik. Gəldi bax bu hissəyə, gəldi bax bu hissəyə, buradan da bax belə bir şeydi, gəldi bax bura və getdi bura yuxarı, gəldi bura birləşdi. Burada belə nüanslar var, yəni bunu düz xətt boyu düz çəkmək olur, amma belə şeylər olduğu halda o qədər də qlobal deyil. Bunu söndürək, gətirək qoyaq bura. Çünki divar içində qalacaq deyə və biz onu idarə eləyəcəyik. Qoyduq belə. Tamam, bunu seçdik. Bu ölçü bizə lazım deyil. Bizə lazım idi bunun hündürlüyü yenini bilməyə. Bunu gəldik buradan bastıq sarı tər. Bu bizim şablon. Gördüyümüz kimi. Buraları yenə deyirəm düzəltmək mümkündür və yaxud düz də çəkmək mümkündür. Sizdən asılıdır. Mən də bunu nümunə çəkirəm. Deməli, buradan bastıq bu düyməni. Gəldik bura. Buradan baxırıq ki, tavan paduqa. Bunu bastıq belə. Və keçdik bura. Yenə də sweep modifikatorunu, vəhşi sweep modifikatorunu işə salırıq. Yenə də buradan custom section, pick və bu komandanı işə salırıq. Buradan belə idarə eləmək olur. Aşağı düşsün, bu tərəfə, bura. Bunlar bizə kömək eləyir ki, biz bunu onun mərkəz nöqtəsinə uyğun düzək. Bax belə, 30-durduq üstünə. Başqa heç nə əl vurmadıq ki, yəni nəsə bir əlavə eləyək və s. Buradan da tuturam bunu, tuturam bunu, çəkirəm kənara. Lazım olduğu halda istifadə edeyim. Bu da bizdə gördüyümüz kimi evimizin içində, bax bu paduqadır. Biz nə qədər onu dekorativ formalı eləyəcəksə, bizim evimizdə paduqa, bax bu forması əmələ gələcək. Bu render məsələsi, səhnədə gözəl görünmək məsələsi başqa mövzudur. Buradan bunu qeyd etdikdən sonra, buradan tutaq ki, gördüyümüz kimi bu düyməni basırıq, sıfırlayırıq və koordinat oxuna baxırıq ki, Y,
Y olduğu halda bunu qeyd edib, minus 5 sant yazdıqda içəri giririk. Gördüyünüz bu məsafədə işıqları bax buradan qoyuruq ki, bura vursun. Buna uca gizli işıqçı nəzərə alırıq və bu gördüyümüz məsafədə gizli işığı qoyuruq ki, bizim səhnədə o qəşən görünsün. Gəlin hər ehtimala qarşı bir balaca bir nümunə göstərim sizə. Obyektin hamısını qeyd etdim, buradan basaraq keçdim koronaya. Koronanı qeyd etdim ki, korona vizualizator işə düşsün. Ondan sonra obyektimizi qeyd edib buradan bastıq material editoru. Material editoru inşallah bu gün də açılacaq. Bağladıq buraları, buradan legacy atdım ekrana. Onu götürdüm belə açıq bir bozuntulu rəng götürdüm. Buradan tapışırdım ki, rəngi olsun. Rəng dəyişdi gördüyümüz kimi. Bunu elədik. Sonra bunu bağlayaq. Çünki bizim məqsədimiz yalnızca hələ ki işığı göstərməkdir sizə. Keçdim yuxarı pəncərəyə. Buradan bu nöqtəyə kimi birləşdirmək də mümkündür. Yəni belə. İyi qaldırdım biraz. Keçdim M pəncərəsinə ki, görüm hardadır. Bizim yerimizin hündürlüyü deməli bir 10 santimetrlə bunu eləyirəm. Və bu komandanı buradan söndürüb bunu qaldırıram. Fikir verək. Qaldırıb gətirib düz bura qoyanda bir damcı, bir neçə, bir damcı içəri girirəm ki, qıraq hissələrdən əgər əlavə işıqlar verəcəmsə, onlar bizə problem yaratmasın. Buradan gəlirik, bu düyməni basırıq ki, bunun da rəngi dəyişsin. Və biz indi altdan, buradan, bu hissədən prosto baxırıq ki, görə bizdə nə var. Yəni, hal-hazırda biz belə baxdıqda, yəni buradan keçirik F10-u basdıqda bizim bu menüya, buradan scan və interaktiv. Biz heçinə görməyəcəyik, çünki qaranlıqdır. Qlobal da yandıranda kənar işıqlanma üçün lazımdır. Hələlik biz gizli işığı göstəririk deyə ancaq o barədə danışacaq. İndi fikir verin. Bunu hələlik bağladım. Daha doğrusu, bunu bağladım ki, biz əlavə render eləmirik. Deməli, keçdim bura. Gəldim bizim bu bizim ərazidə burada create olan yerdə. Deməli, birinci bizdə obyektlərdir, liniyalardır, işıqlardır, kameradır və əlavə köməkçilərdir. Əsas bu dördlük lazımdır bizə ki, işığı qeyd etdim. Bastım işıq menyu. Hər menyunun daxilində özünün pad menyusu var, daxili menyusu var. İşığın daxilində cürbəzürdür ki, bizə korona lazımdır və korona light lazımdır. Korona light-in içində keçəndə bizə rectangle lazımdır ki, bucaq altında biz onu istədiyimiz kimi darta bilək. İşığı hələlik 10 qoyuram və buradan heç bir şeyə hələ ki əl vurmuram heç bu menyulara və bunlarda müdaxilə eləmirəm. Sadəcə olaraq N pəncərəsinə yaxınlaşıram. Və burada gördüyüm bax, bu məsafə ki var, buradan tuturam, dartıram, düz buradan, bu təxmini oradakı olan ara məsafəsinə qədər. Bunu da buradan qoyduqda, modify list bastıqda, buradan onun ölçüsünə müdaxilə edə bilirik. Bizdə orada, misal üçün, 5-dir, qoyaq 5, olsun. Yəni, ölçü ilə də işləyə bilirsiniz. Gətirdim, qoydum belə. Keçdim yuxarı pəncərəyə. Dartdım onu bura, fikir verin. Bizim paduqamızın çıxıntısı olan yer, burada misal üçün, hər hansı bir xətti seçirəm. Birinci, ikinci, üçüncü, dördüncü, beşinci. Qoydum ki, beşinci də olsun. Eyni şeyi biz buradan shift-i basıb dartırıq, sağa qoyuruq. İnstans eləsi ölçüdə fərq olacaq. Birini dəyişəndə də dəyişəcək. Kopya eləyirik. Bunu gətirib qoyuruq bura. Bu düyməni basırıq bunun köməklə bunu əyirik. Qoyduq belə. Buradan bunu belə qeyd etdik. Gəldik. Buradan da eyni şeyi sayırıq ki, işığın eyni düşsün. Misalsın, 1, 2, 3, 4, 5. Tutaq ki, qərar verdik ki, beşinciyə qoyaq. Belə qoyduq və bunun uzunluğunu burada uca qaldırırıq. Fikir verirsiniz, padıqa qutaran yerə qədər. Buradan bunu belə elədim və buradan baxıram ki, aşağısı yaxşı oturub, yuxarısı da yaxşı oturub. Artıq olduqda belə sıxırıq, amma qlobal problem deyil, bu dediyim. Amma ehtiyac olduğu halda bunu belə sıxa bilərik ki, burada da eyni şey olsun. Yəni, işıq düşən yerlər eyni olsun. Tutaq ki, bunu da düzəltdik. Bunu düzəltdikdən sonra biz aşağıdan baxmaq üçün, yenə də biz bu komandan F10-u basırıq, gəlir bura, buradan keçirir scan, buradan da start interaktiv. Gördüyümüz kimi biz qoymadığımız yer budur, işıq qoyduğumuz yer budur. İndi biz buradan F3-ü basdıqda səhnədə görünür və yaxud tapa bilmirik işığı kimi qeyd edək. Buradan bu düyməni basırıq, buradan bura keçdikdə bizdə burada Corona Light 1, Corona Light 2. Hər hansı birini qeyd etdim, onun nastroykası açıldı ki, mən bunu 2 istəyirəm. Yəni bu 2 olsun, mən bunu 5 istəyirəm, 5 olsun, başa düşdünüz. Buradan bunu götürdük və bunun rənginə müdaxilə edib sarı elədik, biraz qaldırdıq ki, sarı tər bir işıq əmələ gəlsin. Gördüyümüz kimi sarı qoyduğumuz yer sarı və yaxud qırmızı və yaxud belə. Yəni bizdən asılıdır, biz rəngə burada müdaxilə edib istədiyimiz formanı, rəngi ala bilirik. Biraz sarı edib azaldırıq ki, çox sarı olmasın. Buradan Kelvin-dən də biz müdaxilə edib, misal üçün burada tutaq ki, 4000 Kelvin eləyirəm. Gördüyümüz kimi o özü bax, bu formanı, yəni bu rəngi aldı. Yəni buradan biz Kelvin-dən də eləyə bilirik, rəngə də buradan müdaxilə eləyə bilirik. Biz dəyişdiyimiz bu hissədir deyə, ona görə buranın rəngi dəyişir, bura yox. Burada nə qoymuşuqsa,
Həmin nastroykaları digər tərəfdə də eləyirik. Onu da axtarmaq üçün buradan belə eləyirik. İşığımız hansı idisə, tutaq ki, bir idi, iki idi, sonra obrisini elədik. Bunu da 5 eləyirik. Bizdə problem varsa, o birisi rəngdən buradakı rəngi sağ düymə ilə basıb kopyalayıb gətirib, onu da bura qoya bilirik. Yəni, burada əslində o qədər də qəliz deyil. Paduqanın görünməsi əlbəttə ki, burada olmayacaq. Çünki bizim vəziyyətimizdə biz səhnəni işıqlandırmamışıq. Amma biz burada o əməliyyatı göstərim sizə. Götürdüm, gəlin bunu N pəncərəsinə keçək ki, yenidən bir şey eləməyək. Bunu buradan söndürmüşəm, shift-i tutub bunu gətirdim bura. OK düyməsini bastım. Bunu da buradan qaldırdım, qoydum biraz bax belə. Ki, bizdə burada içərdən işıq qoyub baxmaq istəyəcəm. Kameramı götürdüm, korona kamera. Buradan küncdən tutdum bu hissəyə və bu hissədən olduqdan sonra perspektiv pəncərəsini qeyd edib kamera rejiminə C düyməsini basıb F3-ü bastım ki, səhnə düzəlsin. Buranı qaldırdıqda biz üzə otağımızı görürük. Kameranı qeyd edib girdim modifikator listə. Buradan onu dartdım ki, belə görünsün. Və buradan indi gördüyümüz kimi bunu belə etdikdə buradan deməli sen və kamera belə keçdikdə biz işıq düşməyən tərəfi görürük. Biz indi elə eləyək ki, işıq düşən tərəfi görək ki, bir də təzədən o tərəfi işıqlandırmayaq. Kameranın üzərində bir dəfə bastım, bunu buradan deməli çəkdim kənara, bunu buradan bir dəfə də üstündə basanda görürsünüz keçdi kamera. Kameranı gətirdim, qoydum bura, bunun targetini, yəni bunun istiqamətlən tərəfini tutdum bura, keçdim indi belə. İndi gəldim, buradan bu düyməni bastım və scen, yəni seyir, buradan start. Biz buradan görürük ki, səhnəmizdə bizim bu işıq düşən sahə alınır. Deməli, fikir verin. Buradan, deməli, zamok qıfılı görürsünüz, bağlayıram ki, ancaq bu kamerada qalsın. Çünki mən bu pəncərələrə keçəndə bir problem yaşamayım. İndi mən buradan gəlirəm, keçirəm bu hissəyə, işığı götürürəm, korona light-ı götürürəm. Buradan belə bir dörd bucaqlı formada, düz bucaqlı formada qoyuram. Keçirəm M pəncərəsinə ki, bunu buradan qaldırım və bizim səhnə işıqlandı. Deməli, gətirdim bunu, qoydum bura və buradan onun işığına müdaxilə edirəm. Səhnə 5-dir, eləyirəm 2. Ki, bu səhnəmiz işıqlansın. Unutmayın ki, sizin işlədiyiniz səhnədə rənglər olduğu halda, hələlik biz tam teksturalar işləmirik, ona görə sizə onu tam göstərmirəm. Buradan biz bunu, misal üçün, tünd boz və yaxud hər hansı bir tünd kariçni, oba belə bir şey eləyirəm. Rəngə fikir verin ki, səhnənin rənginə nə qədər təsir edir. Yer qeyd olunub, obyekt qeyd olunub, bu səhnə dəyişdi. İşıqlanma ucə dəyişdi. Yəni, bu formada, bu minvalla biz, yəni hətta burada divarın birini qeyd eləyib, yəni onu da biz tünd etdikdə, gördüyümüz kimi işıq ölür. Yəni, burada nəzərə almaq lazımdır ki, hansısa işığı qoymuşsunuzsa siz səhnədə və sizin işıqlanmada tam başqadır vəziyyət. Biz bu haqda deyəsən danışmışıq. Bir sual yaranmışdı, buna uyğun dərs eləmişəm. Buradan uca işığı, misal üçün, 5 eləyirəm. Görürsünüz, uca otaq dəyişir. Buradan götürüb bunu 10 eləyirəm. Yəni, divarın rənginə uyğun olaraq, bütün bu akustikanı nəzərə alaraq, işıqlama onun səviyyəsinə uyğun qaldırılır. Yəni, mən başqa səhnədə 5 qoymuşam, niyə burada 25 qoymuşam sualı, yəni, bax, buradadır. O cavab buradadır. Yəni, mən sizə hal-hazırda paduqanı göstərirdim deyə, bu barədə çox danışmayacaq. Amma gördüyünüz kimi bunu buradan perspektiv komand rejimə keçək. Buradan yaxınlaşaq paduqaya, bunu buradan bağlayaq və biz vəhşi pataloqumuza buradan yaxından baxaq. Gördüyümüz kimi, buradan bunun üzərində basıram ki, render geçsin bu formada və paduqamız görünür, gördüyümüz kimi. Yəni, buradan da spot, lustre və s. qoyduqda buralar da işıqlanır. Çünki paduqanı ortaya çıxardıb göstərmək üçün müəyyən işıqlar var ki, bəzi hallarda o gördüyümüz otağın ortasında istifadə olunan işıq ki, burada var, onun misal üçün bəzi lustreların yanına serik qoyduqda və onun radiusunu kiçildikdə, səhnənin bu hissələri də işıqlanır deyə, çünki işıq düşür bura və bu lustre effekti verir deyə, buralarda bu işıqları, paduqanı tam görəsiniz. Bax, bu gördüyümüz kimi paduqanı tam görəsiniz və bizim evin özəlliyi, gözəlliyi, çox hörməti olmayan plintusu da yaxınlaşdırıram ki, görəsiniz ki, bu da bizim plintus. Biz bunun formasını özümüz vermişik və bizdə belə bir şey alınır. Gördüyümüz kimi plintusdan biz belə istifadə edib otağı belə özəl, gözəl göstərə bilirik. Və C düyməsini bastıqda kameraya keçirik. Bizim bu işıqlarımızın da görünməməsi üçün buradan gördüyümüz bu rejimləri söndürürük ki, nə akustik, nə akustik, nə reflection, nə refraction, heç biri bizə kölgə verməsin. Bax, belə bir şey alındı gördüyümüz kimi. Otağı da belə elədik. Həm bizim plintus, həm bizim
Paduqa, yəni ki, burada oturdu yerinə. Eyni üsulla da divarda dekorlar düzəldə bilirik. Yəni, nəsə anlaşılmazlıq olsa, sualınızı verərsiniz və buna da aid bir video həsr edərik. Siz baxın, bəyəndinizsə, xoşunuz gəldisə, dəstəkləyin, like eləyin. Sizin like'larınız stimul verir. Biz de sizin için yani böyle maraqlı videolar düzəldək ve paylaşaq. Esas xüsusiyyətlə qeyd edelim ki, Azerbaycan dilinde dərsliklerin az olmasına göre biz çalışırız her bir dersi Azerbaycan dilinde ve asan dilde edək ki, siz de öğrenəsiniz ve bizi de çok belə vəhşicəsinə, həvəslə dəstəkləyəsiniz. Bu da bu kadar.